Amerika Birləşmiş Ştatlarının New Hampshire ştatının Concord şəhərində xəstəxanada atəşmə baş verib. AP İnformasiya Agentliyi xəbər verir ki, bu barədə ştat polisi bildirib. Polis Concorddakı New Hampshire xəstəxanasında baş verən atəşmə hadisəsini araşdırır. Polisin X sosial şəbəkəsindəki paylaşımında qeyd olunur. Hadisə nəticəsində çoxsaylı insan tələfatının olduğu qeyd edilir. Məlumatə görə ölənlər arasında silahlı insidenti törətməkdə şübhəli bilinən cinayətkar da var.